Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən əldə edilən əməliyyat məlumatı əsasında həyata keçirilən növbəti oğurluq tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövrüyəsində şübhəli bilinən vətəndaş Arif Zeynalov saxlanılıb. Onun üzərinə baxış zamanı 47 qram qurudulmuş marixuana, 36 qram heroin, 30 qram psixotrop maddə metamfetamin, 10 ədəd satışı qadağan olunan psixotrop tərkibli Metadon həbi aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Arif Zeynalovun Xətai rayonunda yaşadığı evdən əlа və 4 kq 700 qram heroin, 1 kq-a yaxın metamfetamin, 980 qram marixuana, 193 qram tiryək, 940 qram həşiş qətranı, bir ədəd elektron tərəzi və narkotik vasitələrin satışından əldə etdiyi 24 min Amerika Birləşmiş Ştatları dolları aşkar edilib. Saxlanılan şəxs izahatında küllü miqdarda narkotik vasitəni xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədilə əldə etdiyini bildirib. Baş İdarə əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat tədbiri zamanı isə əvvəllər məhkum olunmuş Fuad Ziyadov saxlanılıb. Onun üzərinə baxır zamanı 72 qram, Sabunçu rayonunda yaşadığı mənzilindən isə əlavə 4 kq 54 qram heroin. Bir ədəd elektron tərəzi, həmçinin narkotik vasitələrin satışından əldə etdiyi pul vasitələri və 3 ədəd plastik kart aşkarladılıb. Fuadiyadov ifadəsində narkotik vasitələrin onlayn satılan məşğul olduğunu və əldə etdiyi pul vəsaitlərini həmin plastik kartlarda topladığını bildirib. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən daha bir əməliyyat tədbiri zamanı isə vətəndaş Aydan Həsənəlizadə saxlanılaraq baş idarəyə gətirilib. Onun üzərinə baxış zamanı 50 qrama yaxın heroin, 10 qram metamfetamin, paytaxtın Nizami rayonunda yaşadığı evdən isə 1 kq 395 qram heroin, 2 kq 140 qram metamfetamin, 549 ədəd metodon həbi, bir ədəd elektron tərəzi və bir ədəd narkotik vasitələrin dövrəyəsində istifadə edilmiş plastik kart aşgəledilib. Aydan Həsənəlizadə ifadəsində küllü miqdarda narkotik vasitələri xarici ölkələrdən birinin vətəndaşının ona satmaq məqsədilə göndərdiyini bildirib. Baş İdarənin əməkdaşlarının həyata keçirdiklərinin sonuncu əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş Firdaws Abdullayev narkotik vasitələrin satışına şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən 28 qram Səbail rayonunda yaşadığı mənzilindən isə 470 qram heroin və bir ədəd elektron tərəzi aşkarlanıb. Baş idarə əməkdaşları tərəfindən keçirilən sonuncu əməliyyat nəticəsində qanunsuz yollarla ölkə ərazisinə gətirilən yüksək təsirici xasiyyətlə malik ümumi çəkisi 16 kq-dan artıq narkotik vasitə və psixotrop maddənin yayılmasının qarşısı alınıb. Qeyd edilən faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələrilə cinayət işi başlanıb və onlar tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq tədbirləri davam etdirilir.